Aha, çekilin. Çekilin. Bak, burası dünen... Yeni şeyler çekmişim. Bu bugün olub. Bu dünen gece olub. Dünen gece. Bəli. Bak, bu bugün mülk əhalinin yaşadığı evdi, həyətdi. Top həyətə atıblar. Və evi darmadağın edib. Baxın, evi çəkə bilərik. Bəli, sonra da çəkilir. Qaranlıq da yaxşı düşmür, sadəcə. Sağ, gecə içəri qaranlıq. Bu ev bugün dağılıb da. Düzdür? Bugünə qədər bu evdə yaşayış olub. Yaşayış olub, bəli. Sahibi evdə olub gecə. Baxın. Burası da həyatda olub, deyim. Baxın, baxın, şüşələr necə qırılıb. İndi qaranlıq da bilmirəm burada. Görsənir, yoxsa yox. Bu ev bugün dağılıb. Ermənilər tərəfindən atılan atəşin nəticəsində həyətə top atıblar, mülki əhalinin həyətinə və evi darmadağın vəziyyətə qoyublar. Mümkünsə işıq tutun, işıq. O bir evi tutun, işıq tutun. 18-ci əsrin. İşığı tutun, qabağa tutun. Gəlin bari. Aha, qabağa gedin. İşıq tutun, işıq. Bax, bu bugün olub, bugün. Aha. Babi, qaldırın. Bax, bugün olub. Baxın, evin damı necə uçulub. Yaşayış olan evdə güzgü var burada, görürsünüz. Uşaq yatağı var. Çəkin, işıq salın. Uşağın yatağı var burada, körpə uşaq yatdığı yerdə. Top atılıb, evin damı uçulub, gördüyünüz kimi. Baxın, işıq salın ora. İşıq varsa gətirin, tutun yenə. Evin damı necə uçulub, körpə uşaq. Bütün uçulan yerlərə salınır. Taxtı, xahiş edirəm, tutun. Yıxılmayayım mən burada. Gəlin bura. Baxın, yorğan döşək necə, hansı vəziyyətə qalıb. Tutun ora. İşığı tutun ora. İşığı tutun. Yaxşı düşür. Baxın, görün hansı vəziyyətə qalıb. Top atılaraq damın üstündən körpə uşağın yatdığı, körpə uşaq yatan çarpayının üzərinə və bir taxtın üzərinə. Baxın, güzgü nə günə qalıb. Baxın, güllə, qəlpə izləridir. Baxın, evin içindədir bu. Bu yataq otağındadır. Baxın, və körpə uşaq yatdığı... İnsanların zülüm zillətlə aldığı mebellər sıradan çıxıb. Baxın. Bu vəziyyətə gəlir. Baxın, işıq tutun bura, xahiş edirəm, işıq tutun. Baxın, bu, bir də oranı tutun, xahiş edirəm, orada tutun. Baxın, bu, bu günlərim olub. İnsanlar evində yatdığı yerdə. Körpəsi ilə işıq tutun, işığı tutun bura ortalığa. 12-34-ə qədər baş verən sahibi heyvanı örnəşdirirdi. Allaha çox şükürlər olsun ki, bugün bu evdə ölüm hadisəsi olmayıb. Körpə uşağın yatdığı yerdir. Xahiş edirəm, oranı işıqlandırın. İşıqlandırın. Baxın. Körpə uşağın yatdığı yer nə günə qalıb? Adı ya. Baxın, uşağın oyuncaqları. Vurmuzda əlinizi biz özümüz çəkək. Baxın, bir evi nə günə qoyublar. Baxın, insanların əziyyətlə, əziyyət çəkib aldığı mebellər hansı vəziyyətə salınır. Bunlar hamısı bugün olub. Bugün ayın 5-i aprel 2016-cı il tarixində. Tərtərin qapalını kəndidir. Bura verir, işıq zəhmət olmasa. Daşı izləyəm, gəl lan, qadan al, daşı izləyəm, gəl lan. Baxın. Yo, gəl, 5-10 dəyə oradayam. Reçik aladın. Gəl lan, qadan. Mülk əhalinin yaşadığı evdir. Və bu evdə bugünə qədər yaşayış olub. Bugünə qədər yaşayış olub, insanlar evində yatdığı zaman ermənilər tərəfindən atılan top nəticəsində ev darmadağın edilib. Yaxşı, gəl. Gəl. Görürsün nə günə, bir parçı. Çıx eləğı, onlar yıxılsa, xanım yıxıldı, bir rest, ikinci səfər qoruyaq. Hə, bayaq da. Heç sad olma, heç sad olma. Baxın, ev, həyət nə günə qalıb. Və bir daha qeyd edirəm ki, bu ev körpə uşaq olan bir evdir. Axşam qaranlıq düşür, o evdə çıxayın. Hə. Ağın çoxdur, heç qutara bilməyir. Və təkrar olaraq bir daha qeyd edirəm. Hal-hazırda olduğumuz mövqe ermənilər tərəfindən intensiv atəşə tutulan Mülki əhalinin yaşamasına imkan yaradılmayan bir yerdir. Tərtərin qapanlı kəndi. Ön sərhəddə yerləşir. Baxın, top bura atılıb. Bilmirəm, burada düşür, düşmür. Top bura atılıb və bunun qəlpələri evi darmadağın edib. Görürsünüz, nə günə qalıb kənd. Siz nə düşünürsünüz?
Kənd sakinisiniz də? Biz nə deyə bilərik? Bizim ordumuz var, hələ ki. Dövlətimiz var, prezidentimiz var. Da biz müharibəni biz aparmırıq. Bizim dövlətimiz aparır. Axırıncı qanda gəl desə gələcək yolda köləcəyik. Daha heç söhbət yox. Allah can sağlığı versin. Ruh düşkünlüyünə düşməyəsiniz. Bir dənə bizim lojumuz var. Baxın, çörəkdir. Olar, yerə atılıb. Olar. O mənada yəni yəqin ki bu o da var, orada da var, orada da. Ev yəni darmadağın olub o anlamda deyirəm. Baxın, bu da növbəti bir evdir. İnsanlar oturub çörək yediyi bir vaxtda. Necə dağılıb, fikir verin. Baxın, insanların paltarları qalıb. Evi dağılıb. Oturub həyətində çörək yemək istədiyi aldı. Bura işıq tutun da, xahiş edirəm. Bura işıq tutun, mən çəkirəm. Baxın, insanlar həyətində oturub çörək yemək istədiyi vaxtda ermənilər tərəfindən atılan top nə topun qəlpələri evi darmadağın edib. Bu evdə nə sadisə olub olmayıb? Xeyr, sağ ol. Şükür Allah, şükür Allah, şükür. Şükür Allaha. Amma baxın ev nə gündədir? İçəri girə bilər yox suyu? İçəridə dağıntı. Hə. İçəridə dağıntı yoxdur. Hə, çöldəndir, başa düşdüm. Amma məsələ burasındadır ki, insan oturub bayırda çörək yeyirmiş. Görünür, qabları zadı qalıb. Prosto top evə düşüb, onun zəlzələsi eləyib, onun vəziyyətdə salıb. Başa düşdüm, başa düşdüm. Amma görürsünüz də nə gündədir? Çox təəssüf edirəm ki, qaranlıqdır. Biz bura Tərtərin Qapanlı kəndinə indi daxil ola bilmişik. Və qaranlıqdır, biraz yaxşı görsənməyə bilər, amma məlumat olaraq bildiririk ki, evlər hansı vəziyyətə qalıb. Bu, hal-hazırda olduğumuz yer, bir daha qeyd edirəm, intensiv ermənilər tərəfindən atəşə tutulan mülki əhalinin yaşadığı evlərdən biridir.